Astara rayonu ərazisində Hirkan Milli Parkında baş vermiş yanğının söndürülməsi istiqamətində Fövqəladə Hallar Nazirliyi tərəfindən operativ və təxirə salınmaz tədbirlər davam etdirilir. Yanğının söndürülməsinə reliefin mürəkkəbliyi və hava şəraitinin əlverişsizliyi maneə törədir. Alovun daha geniş sahəyə yayılması və Milli Parka daha böyük ziyan vurmasının qarşısının alınması məqsədi ilə zəruri işlər görülür. Yanğınla mübarizəyə Nazirliyin müvafiq qüvvələri, aviasiya dəstəsinin B-200C-S tipli amfibiya təyyarəsi cəlb olunub.